Azərbaycanın hər bir güşəsi cənnət, qonaq sevən bu millət. Ədəbli, istiqanlı, igidli, qəhrəmanlı, etibarlı dağları, səfalı torpaqları. Tarixə salsan nəzər, saysız hesabsız qədər olub mərd igidləri, qazilər, şəhidləri. Könül sevər, göz oxşar, 86 kəndi var, bir-biri ilə mehriban, belə olub hər bir zaman. Teşanı eyləyim yad, milli qəhrəman övlad, yaşı borda səni kimi, sultanlı Elşən kimi. Çoxdur vətən sevənlər, canını qurban edənlər, tərtərdə xidmət çəkib, vətən üçün əziyyət çəkib. Can qoyubdu hər işdə, şəhid olubdu döyüşdə. Nazimin oğlu Elşən, qəhrəman atasan sən, böyütdün belə övlad, torpağı etsin azad. Ürəklərdə qəhrəman, yaşayacaq hər bir zaman. Qazimiz də var ziya, edək Allahdan dua, ilahi olsun kömək, daima xoşbəxt görək. Belə mərd oğlanları, canlı qəhrəmanları, düşmən ürəyinə oxdu, onların sayı çoxdu. Orduya qüvvət verən, könüllü xidmət eləyən, var vətən övladları, yaddan çıxmaz adları. Fərəcov nahid olmuş, döyüşdə şahid olmuş, igid qəhrəmanlara, mərd kimi oğlanlara. Fərəcov Fərid də var, qəhrəman igid də var, vuruşdu torpağı üçün, qürurlu bayrağı üçün. Düşmən aşmaz həddini, Fərəcov elməddini, qeyd eləyim birbaşa, sən bir oğlusan yaşa. Qan uddurub düşmənə, halaldır Həsən sənə, var rəhmanlı xəyalda, döyüşdə hər bir halda. Göstərib öz hünərini, görüb vətən zəfərini, çəksən adını hardasa, vardı ki Əliyev isə. Ağır döyüşdə oldur, cəsarətli oğludur, həmişə sağ olsun canı, qoruyub Azərbaycanı. Gözündə yoxdur qorxu, qəmbərli Asifdir bu, dəyanətli adamdır, ləyaqətli adamdır. Yad elədim hər birin, vətənimizin hər yerin, doğma yurduna aid, yenə də yazdı bu nahid. Tanrı hamıya yar olsun, yardımımız var olsun.